الحمد لله الكريم الوهاب غافر الذنب وقابل التوب شديد العقاب وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله خير من سأل مولاه وتضرع إليه ودعاه صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا. أما بعد فأوصيكم بتقوى الله وهي وصية الله للأولين والآخرين وَلَقَدْ وَصَّيْنَا الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ مِنْ قَبْلِكُمْ وَاِيَّاكُمْ اَتَّقُوا اللّٰهِ. Əziz, değerli kardeşler, ilk önce Allah'tan qorxmağı tövsiyə edirəm. Bu Rəbbimizin həm bizə, həm bizdən əvvəlki nəsillərə etdiyi bir tövsiyəsidir. Buyurur ki, öz kəlamında biz sizdən əvvəlki əhli kitaba tövsiyə etdiyimiz kimi sizə də Allah'tan qorxmağı tövsiyə edirik. Və Allah həmd olsun, mübarək aydayıq, rəhmət ayı, bağışlanma ayı, oddan xilas olma ayı, bu ay hansı ki Allah Teala bağlayıb cəhənnəmin qaplarını, açıb cənnətin qaplarını, bağlayıb şeytanları, rəhmət nazil edir, öz lütfündən, ətasından bol-bol verir bəndələrinə. Bu əzəmətli mübarək ay, oruc ayı, duaların qəbul olduğu bir ay. İstəyirəm toxunum Peyğəmbər sallallahu aleyhi və səlləmin bir hədisinə, hansı ki Nu'man ibn Bişir radiyallahu anhu nəql edir bizə. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, Əd-dua huvəl-ibadə. Həqiqətən dua ibadətdir. Sonra bu ayəni oxudu Rəbbimizin. وَقَالَ رَبُّكُمُ ادْعُونِي أَسْتَجِبْ لَكُمْ إِنَّ الَّذ۪ينَ يَسْتَكْبِرُونَ عَنْ عِبَادَتِي سَيَدْخُلُونَ جَهَنَّمَ دَاخِرِينَ. Deyir ki, Rəbbiniz dedi ki, mənə dua edin ki, sizin duanıza cavab verim. O kəslər ki, mənim ibadətimə təkəbbürlü edəcək, onlar zəlil olaraq o da daxil olacaq. Ona görə də dua ən dəyərli və ən əzəmətli ibadətlərdən biridir. Hansı ki, Allah Taala'nın haqqıdır. Ondan qeyrisinə yönəldilməz. Kim olursa olsun. Hansı dərəcə sahibi olursa olsun. Hansı əzəmət sahibi olursa olsun. Bu dünyada, dində hansı mövqe sahibi olursa olsun. Və hansı yüksək məqamı tutursa tutsun, dua yalnız Allah'ın. Onun haqqıdır, ona yalvarılır, onun önündə insan ehtiyacını büruzə verir, onun önündə insan zəlil olur, zəif olur. Və bəs edir ki, ibadətlər hamısı əgər qəlblə bağlıdırsa, qəlbdə təqva daha çoxdursa, bir o qədər əfsəldir, bir o qədər kamildir. Və dua da ibadətlərin içində Allaha ən yaxın olanıdır və insanı Allaha ən yaxın edənidir. Və bu məqsədə çatmaq üçün ən yaxın, ən asan yoldur. Çünki dua əslində özündə çox şeylər daşıyır. Ən başlıcası təvəkkülü daşıyır, Allah'tan kömək istəməyi daşıyır. Və təvəkkül də qəlbin Allaha etimadıdır, etibarıdır. Allaha arxalanmasıdır. İstəklərin həyata keçməsində, şərin, bəyənilməyənlərin dəf edilməsində. Ona görə baxsaq, duanın əzəmətli olmağı haqda kifayət qədər dəlillər var, hansı ki sayı hesabı yoxdur. Və xüsusən də dəlillər var bu ayda, bu əzəmətli ayda duanın xüsusi yerinin olmağı haqda. Ona görə dua ümumən əzəmətlidir. Bu ayda xüsusən məqamı var. Bəhs edir ki, oruc tutan kəs üçün Allah Teala bu duanı qəbul edən edib. İstər bu ayda, istər qeyrisində. İnsan əgər oruç tutursa və xüsusən də bu ayda əgər orucludursa və dua edirsə və duasında xalisdirsə, Allah üçün
edirsə duasını, səmimidirsə ibadətində, sadiqdirsə Rəbbi ilə duası rədd olunmur. Deyir ki, sallallahu aleyhi və səlləm, thələtə dəavati mustəcəbə. 3 dua qəbul olunandır. Dəvətus saim, oruç tutanın duası, dəvətul mazlum, məzlumun duası, o dəvətul musafir və müsafirin duası. Və başqa bir rəfsdə deyir ki, sallallahu aleyhi və səlləm, thələtə dəavatin lə turab. 3 dua rədd olunmaz. Yəni Allah Taala rədd etməz o duaları. Yəni qəbul edər. Duaul valid li vələdihi. Valideynin övladına etdiyi dua. Və dəvatus saim və oruç tutanın duası, və dəvatul musafir və müsafirin duası. Bu hədislər göstərir ki, duanın şəni əzəmətlidir, xüsusən də bu ayda. Ona görə fikir versək, Rəbbimizin Bəqərə surəsindəki kəlamına, hansı ki, vurğulur ki, وَإِذَا سَأَلَكَ عِبَادِي عَنِّي فَإِنِّي قَرِيبٌ أُجِيبُ دَعْوَةَ الدَّاعِ إِذَا دَعَانِ فَلْيَسْتَجِيبُوا لِي وَلْيُؤْمِنُوا بِي لَعَلَّهُمْ يَرْشُدُونَ. Deyir ki, əgər bəndələrim səndən məni soruşsalar, mən yaxınam. Mənə dua etsinlər ki, daha doğrusu dua edənin duasını qəbul edirəm. Mənə dua etsinlər, mənə iman etsinlər ki, bəlkə doğru yolda olarlar. Bu əzəmətli ayə, hansı ki, özü-özlüyündə tohiddir. Və Allah Taala bəyan edib ki, özü ilə bəndələri arasında heç kimə ehtiyac yoxdur. Heç kim gərək deyil. Bu ayə baxsaq görərik ki, oruc ayələrinin ortasında nazil olub. Oruc ayələrinin ortasında gəlir. Əvvəli nədir? Şəhr-i Ramazan əlləzi unzilə fihil Quran. Ramazan ayı hansı ki, onda Quran nazil olub. Sonra gələn ayə nədir? Uhillə ləkum leylətəs-siyam. Oruc gecəsi sizə halal oldu. Göstərir ki, Allah Taala bu ayəni oruc ayələrinin ortasında zikr etməklə bildirir ki, duanın bu ayda xüsusi yeri var. Bu ayın duası fərqlənir digər ayların duasından. Qədrinə görə, əzəmətinə görə, xüsusiyyətinə görə və qul nə qədər ki, bu mübarək aydadır, bacardığı qədər Rəbbinə dua edib, istədiyini özü üçün hasil etməlidir. Və Rəbbinə dua edib, nəyi dəf etmək istəyirsə özündən, ətrafından, ailəsindən, nə şəri dəf etmək istəyirsə Rəbbindən istəməlidir. Ona görə nə qədər ümid edənlər var bu ayda, istəyirlər ki, Allah Taala müvəffəq eləsin onları bu ayın ibadətinə, bu ayın haqqını kamilcə verə bilsinlər, onların yolu ancaq Allahdan istəməkdir. Və nə qədər insan var bu ayda itayəti artırmaq istəyir, ibadəti artırmaq istəyir, Allaha yaxınlaşmağı ona rəğbət göstərir, günahlardan uzaqlaşmağa çalışır, gecə-gündüz istəyir ki, Rəbbinin bağışladığı, cəhənnəmdən azad etdiyi qullardan olsun. Ona görə onun üçün çıxış yolu yalnız bu ayda bu duanı etməkdir. Bu ayın duasından yararlanmaqdır. Qəlbi sınaraq, Rəbbinin önündə zəlil olaraq, zəif olaraq Allahdan istəməlidir ki, Allah Taala müvəffəq etsin. Ona görə də nə qədər insan var ki, hansı ki görürük, bu ayda oruç tutmasının səbəbi bu aydan əvvəl etdikləri günahların bağışlanmasına arzu etməsidir. Ümid edir ki, Rəbləri onların etdiyi günahları bağışlayar bu ayda. Və hətta bu ayın özündə belə nəyəsə naqisliyə yol veribsə, nədəsə qüsur edibsə, istəyir ki, o naqislik tamamlansın. Ona görə baxsaq görərik ki, çıxış yolu yenə duadır. Hansı ki, Allah Taala bəndələrinin baxışlarını bu ayəni Ramazan ayələri arasında, oruc ayələri arasında zikr etməklə bəndələrin baxışlarını yönəldib ki, düşünsünlər dua haqda, Rəblərinə yalvarmaq haqda. Çünki dua əzəmətlidir. Nəinki bu ayda, bütün aylarda və şəni İslamda da
əzəmətlidir. Kifayət edir ki, baxasan ki, əzəmətli olmağını dərk etmək üçün Allahın kəlamına əvvəlindən axırına görərsən ki, Allah Teala ilk kitabının açılışını dua ilə edib. Deyəndə ki, əlhəmdülillah, bu duadır, hansı ki, Fatihə surəsini Allah Teala bu dua ilə başlayıb. Və o surədə insan üçün nə xeyirdirsə, nə faydadırsa olan bütün tələbləri zikr edib. Hidayətdən başlayaraq, doğru yolda olmaqla yanaşı, salih bəndələrə qovuşub cənnətdə bərabər olmaqla yanaşı, azğınlardan, yolunu azanlardan çəkinməklə yanaşıb, Allah Teala bütün xeyri cəm edib bəndə üçün bu surədə. Və duanın əzəmətlərini dərk edirsən, biləndə ki, Quranın sonuncu ayəsi, Nəs surəsi, o da dua ilə bitir. Allaha sığınırsan, insanların ilahına, mələklərin ilahına, məxluqatın ilahına sığınırsan, vəsvəsə edənlərdən, vəsvəsə edib qaçanlardan, o kəslər ki, insanların sinələrinə vəsvəsə edirlər, o kəslər ki, həm insanlardan olur, həm cinlərdən dərk edirsən ki, dua əzəmətlidir. Allaha yaxınlaşmaq üçün itayətdə ən yaxşı itayətlərdən biridir. Ən yaxşı yaxınlıqdır. Hansı ki, qul müvəffəq olursa ona böyük bir xeyrə müvəffəq edib. Çünki dua əslində ibadətin ruhudur, onun özəyidir. Ona görə Quran və sünnədə baxsaq, görərik ki, Rəbbimiz duanı nə çox yerdə ibadət adlandırıb. Bir çox ayələrdə Allah Teala duanı ibadət adlandırıb. Və bəyan edib ki, şəni əzəmətlidir. Ubudiyyətin əsasıdır. Niyə də yox? Çünki Allah Teala bəyan edib bizə ki, bu ibadət ondan qeyrisinə sərf edilə bilməz. Və Allah Teala'nın lütfündən Allah Teala hər gecə duaları qəbul etmək üçün nazil olur. Ramazanda və qeyrisində. Və Ramazanda daha əzəmətlidir o gecələr, hansı ki, gecənin son 1/3 necə Əbu Hüreyrə radiyallahu anhu deyir ki, Rəbbimiz hər gecənin son 1/3 qalanda dünyanın səmasına nazil olur. Və deyir ki, dua edən varmı, onun duasını qəbul edim. İstəyən varmı, ona əta edim. Bağışlanma diləyən varmı, onu bağışlayım. Bu bəs edir ki, dərk edəsən ki, ibadət əzəmətlidir. Ona görə fikir versək, duanın əzəmətliyindən Ayşə radiyallahu anhə o vaxt ki, Peyğəmbər sallallahu aleyhi və səlləmlə Qədir gecəsinin əzəmətliyini eşidir. Qədir gecəsinin insan üçün 1000 aydan daha xeyirli olduğunu dərk edir Rəbbinin kəlamından. Peyğəmbər sallallahu aleyhi və səlləmdən nə soruşur? Deyir ki, ya Rasulallah, əgər o gecəyə müvəffəq olsam, nə deyim? Yəni, nə dua edim? Soruşmur, nə namaz qılım, başqa nə əməl edim? Məhz duanı soruşur. Və elə bilmə ki, Ayşə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və səlləmlə nə deyim deməklə, o demək deyil ki, Ayşə radiyallahu anhə dua etməyi bilmirdi, yox. Ayşə radiyallahu anhə dua etməyi bilirdi. Lakin ən əzəmətlisini axtarır. Ən xeyirlisini axtarır ki, Rəbbinə əgər o gecə hansı ki, Allah Teala'nın lütfündəndir. O lütfündən ki, ildə mövsümlər edib ki, bəzən o lütfündən ayırıb bəndələri üçün ki, bəndələr ondan yararlansın. İstəyir ki, o lütfdən yararlanmaq üçün hansı dua ilə Rəbbinə xitab etsin. Və Peyğəmbər sallallahu aleyhi və səlləm ona ən əzəmətli duanı öyrədib. 7 kəlmədə ondan artığını da yox. Deyib ki, əgər müvəffəq olsan, de ki, Allahümmə innəkə afuvun tuhibbul afva fa'fu annə. Allahım, sən bağışlayansan, bağışlamağı sevirsən, məni bağışla. Bu əzəmətli dua, əgər müvəffəq olsan o gecələrə, bu əzəmətli duadan yan keçmə. Və umumən, hər gecənin 1/3 Rəbbin nazil olursa, sənin üçün nazil olur. Sanki demək istəyir ki, dua et ki, duavı qəbul edim. Necə bundan əvvəlki ayədə eşitdin ki, Rəbbin sənə yaxındır.
soruşsan onu ancaq dua etməyin kifayətdir. Əllərini qaldırıb və ya qaldırmayıb Rəbbivə yalvarsan dualarını eşidəcək. Ona görə hər bir mömin bu ibadətdən yararlanmalıdır bacardığı qədər. Və fürsət hansı ki verib bu ayda Allah Taala xüsusi olaraq bu ayın duasından səhlənkar olmamalıdır. Yönəlməlidir Rəbbinə, dua edərək, sual edərək ona, yalvararaq, rəğbətlənərək, qorxaraq, lakin duanın ədəbləri ilə, şərtləri ilə ümid edərək ki, Allah Taala onu oddan xilas edəcək, onu uğura çatanlardan edəcək, onu cəhənnəmdən azad edəcək və bəs edir ki, bu ayın hər gecəsində Rəbbim cəhənnəmdən qullar azad edir. Onun cəhənnəmdən azad etdiyi qulları var. Allahdan diləyirəm ki, Allah Taala bizi onlardan etsin. Amin. Bizim orucumuzu, ibadətimizi, dualarımızı qəbul etsin. Bizi cəhənnəm və əzabından qorusun. Həmçinin valideynlərimizi də cəhənnəmin əzabından qorusun. Bizi onlarla bərabər Firdevs cənnətində cəm etsin. Ölkəmizi, digər müsəlman ölkələrini xətadan, bəladan qorusun. Aqulu ma təsmə'un və estəğfirullah li və ləkum və li sairil muslimin min kulli zəm fəstəğfiruhu innehu vəl-ğafurur rahim.